Peygamber aleyhisselam deyir, o geceler ki nazil olur melekler, eğer şeytan insanların kanında, bedeninde dövr etmeseydi, açık aşkar melekleri görebilirdiler. İmama sual verirler, o geceni sen bilirsen hansı gecedir? Der, bilirəm. Dedir, hardan bilirsen? Dedir, biz melekler eve gelir gedir, onu görürük. Kur'an demir melekler nazil olar, mən də o gece onu görürəm ki evlere gelip gedirlər. Ondan bilirəm ki bu gece Kadir gecesidir. Ve azizler icaza muhabbetiyle indi sual verirler, bu Kadir gecesi hayrun min alfi şehr, 1000 aydan üstündü o bir gece. 1000 ayı da hesaplayanda 80 ilden yukarı 83 il ne kadar ediyor? Deməli bir gece oyaq qalıb, oruç tutub, ibadət eləmək insan üçün 83 ildən yuxarı ibadət yazılır. Deyirlər Peygamber aleyhisselam, eşidilməlidir, bunu da siz əzizlərə çatdırım. Deyir Peygamber aleyhisselam əvvəlki ümmətlərin Allah'a sadiq olan bəndələrindən danışdı. Dedi, ey mənim sahabalarım, Bəni İsrail tayfasında bir kişi olub, 80 il hərbi geyimini çıxartmayıb bədənindən. Niyə? Allah düşmənlərinə hər an hazır olub. 80 il geyimi saxlayıb bədəndə dinə hücum edən, dinə qarşı çıxan, Peyğəmbərə üsyan edənin qabağında mübarizə aparsın. Hərbi geyimi özündən çıxartmayıb. Bax, belə bir şəxs Allah dəyərləndirib. Deyir, Peyğəmbərin sahabaların içində dedilər, kaş bizdə də o cür olaydı iman, o kişiyə gələn 80 illik savabı əldə edərdik. Birazdan dedilər, bu aya nazil oldu. İnna anzalnahu fi leylatul qadr və ma adraka ma leylatul qadr. Biz Kur'an'ı nazil ettik Kadir gecesi, ne bilirsen o nedir? Hayrun min alfi şehr, 1000 aydan üstündür. Deməli 80 ildən yuxarıdır. Bir hadis de var size kurban. Savabı çok da eşidəsiniz. Peygamber danıştı deyir, Bəni İsrail'den, məndən önce peygamberlerin, mesela Musa'nın, İsa'nın ümmetinden 4 tane kişi eşidilməlidir. 4 tane kişi 80 il ibadət ediblər. Bu 80 ildə bir dənə günah eləməyiblər. Görə, nəfsini nətər qoruyublar, 80 il ibadət edib, oruç tutub, vacibat nəydi ediblər, günahsız yaşayıblar. Allah onlara xüsusi bir nəzər salar qiyamətdə. 80 il yaşayasan, sən günah etməyəsən, xoş onların halına, der sahabalar durdu ayağa, dedi ya Peyğəmbər, biz heyf ki az yaşayırıq. 60 il, 70 il, ne bileyim 40-50'de namaza geldik, gelmedik, ondan sonra biraz yaşırık, ölürük. Kaş bize Allah uzun ömür vereydi, o savabı elde edip biz de 80 il takvalı yaşayaydık. Deyirlər, Peyğəmbərə bu aya nazil oldu. İnna anzalnahu fi leylatul qadr və ma adraka ma leylatul qadr. Leylatul qadr hayrun min alfi şehr. Ya Peygamber, Kur'an'ı nazil ettim Kadir gecesinde, ne bilirsen o gece nedir? 1000 aydan üstündür. Yani senin ümmetinin yaşı az da olsa, ancak o geceni oya kalsa bir geceye 80'dan yukarı, 84 ile yakın edir de, ben ona ibadet yazarım. Bir gece. İndi bu 10 gece, yani 10 il tutsa, 20 il tutsa orucu o gece gör ne kadar ona yaş verir. Ona Allah ibadet yazır. Deməli, Məhəmməd Peyğəmbərə ehtiram olarak, Allah'ın Həbibidir, bütün peygamberlerin en üstünüdür, ağasıdır. Allah bu güzəştləri ona verib. Məsəl üçün, bir günah edəsən, sənə bir günah yazacaq. Bir savab edəsən, 10 dənə yazacaq. Qulaq az. Məsəl üçün, 2 nəfər namaz qılsa, cəmmat namazından gedir söhbət. 300 rükət ona savab verəcək hər rükətdə. 2-3 nəfər. Elə ki, artdıqca, məsələn, 6 nəfər eləsə, 600 rükət. Və bu minvanla say çoxaldıqca, Allah savab verir, 10 nəfər cəm oldu.
cemaat namazı kılındı. Yani 10 nəfərdən sonra gelen 11, 12 və s. artık yerlerde biten ağacları qələm eləsələr, cemaat, göyü sayfa eləsələr, dənizləri, dəryaları mürəkkəb etsələr, bütün cinlər və mələklər yazar olsa, o savabı yaza bilir. Allah başka ümmete bunu vermemişti. Peygamberin ümmetine vermişti. Bu Kadir gecəni başka ümmete vermeyip, aziz peygamberimize verip, onun ümmetine verip. Eğer başka ümmetin hayalında günah keçirdirse, ağa, azizler, günah keçirdirse, onu yazırdı günah. Bizim peygamberin ümmeti hayalından günah keçirdirse, onu yazmır. Günahı eləsə yazar bir cəza. Hayalında keçirsə savab yazar. Etsə 10 savab yazar. Bu Muhammed Peygamber aleyhisselama Allah Taala'nın inayətiydi və onun ümməti üçün. Və belə hatta hadisdə var, bunu da eşidək. O vaxt namaz 50'den yuxarı olur. 50 dəfə. 50 dəfə namaz. İndi namaz neçə dəfədir? 5 dəfə. Onu da cəm eləyəndə bir yerdə 3 dəfə qılırıq da. Səhər, günorta, axşam. 17 rükət. Peyğəmbərin vaxtında, əzizlər sizə qurban, Məzahir müəllim 50 dəfə namaz qılıblar. 50 dəfə. Məhəmməd Peyğəmbər ki, miraca qalxdı, Allahla görüşdü. Həm də inşallah Ramazanın 27'si mirac gecəsidir. Bir neçə gündən sonra o gecə bütün peyğəmbərlərlə göy aləmində görüşən Məhəmməd Aleyhisselam Musa ilə görüşdü. Musa peyğəmbər Allah'tan namazı azaltmağını dedin mi? Dedi yok. Dedi ya Məhəmməd Aleyhisselam, ya Ahmed, salavat istəyək. Allahumma salli ala Muhammed və ali Muhammed. Dedi ya Ahmed, çünkü göy əhli Məhəmmədə Ahmed deyil, yer əhli Məhəmməd deyil. Dedi ki, bəs mənim qovmum, yani İsrail övladları zəlalata uğradılar, namazın çoxluğunu bahana etdilər. Ki işimiz, gücümüz elə 10 dəqiqə, yarım saat və s. bir saatdan birimiz namazı çatdıra bilmirik. Namazın çoxluğuna göre onlar zarar uğradılar. Ya Resulüm, ey Allah'ın elçisi, ey Allah'ın peyğəmbəri, Allah'tan onu ister. Deyirlər, peyğəmbər qayıtdı Allah'ın üzerine ve xahiş elədi ki, ya alamların Rabbi Allah, ey büyük Allah, ey mutal Allah, ey rəhmli Allah, bəs mənim ümmətim üçün namazı biraz azalt. Ondan sonra Allah-u Teala Məhəmməd Peyğəmbərə dedi ki, 50'nin 10 sənə bağışlayıram, 5 vaxt namaz təyin edirəm. Eşitdiniz zamanlar sizə qurban. 10 keçirəm, 5 vaxt təyin edirəm. 5 vaxt namaz qıl. İndi bizim namazımız da sübhdür, zöhürdür, əsrdir, şamdır, İşa namazıdır. Belə deyim də, hərəsi 5 dəqiqə, 6 dəqiqə çəkir. 17 rükətdir. Üst-üstə hesablasan, buna vaxt 24 saat ərzində yarım saat vaxtdır. O yarım saati de çok üzr istəyirəm. Azizler ki, namaz kılmayanlar varsa, o yarım saati de biz hatta gedib qılmağa, Allah eləməsin, süslük edirik, tembellik edirik. Aslında kıyamet günü yoxlanılan birinci əməl elə namaz olacaq. Allah var namaza bakacak, namaz qabuldursa sonra ne edəcək? Sən əməllərə bakacaq. Ve hadislerde İnşallah yekunlaştırırım, Allah sizi yormasın. Ve hadislerde gelip ki Peygamber aleyhisselam buyurur, bi kulli şeyin babun ve babul ibadeti as-saum. Her bir şeyin kapısı var. Oruç da namazın kapısı değil, ibadetin kapısı. Yani artık oruçludan gelip kapıdadır. Birazdan dahil olursan içeri, namazı da kılacaksın. Siz çok eşitmişsiniz, bilirsiniz. Benim de yekün, siz azizler, size kurban. Bir iki cümlenin belə ərzidir. Size kurban. Rahmet
və məğfirət, bərəkət, ilahi nurla dolu bir ayı yaşayırıq. Sizə qurban, bu ay o biri ayın aylarından üstün aydır. Bu ay geceləri bütün ilin gecələrindən üstündür. Sizə qurban, bu ay, yəni Ramazanın gündüzləri, bütün gündüzlərin ilin gündüzlərindən üstündür. Allah söz verib ay zaman, hər kim orucu tutsa və məni çağırsa, mən onu eşidəcəyəm. Allah lütf edib. Mənim süfrəmə gələni mən mütləq bağışlayacağım. Hədisdə var, bir ay ki 30 gündür, 10 gün oruç tutana Allah nəzər edir. Görür ya bu əl çəkmir, orucu tutur. İkinci 10 günündə Allah Teala deyir ki, mələkləri də çağırır. Deyir bu bəndən ki, məndən əl çəkmədi. Yəni 10 günü oruçlu, ikinci 10 günü də tutdu. Mən vacib bilirəm, birincidə buna nəzər salın, ikinci 10 günlükdə bunu bağışlayın. Və üçüncü 10 günlüğün Ramazanın orucunu tutanda Allah mələkləri yığır, deyir, vacib bilirəm mən bunlara cənnət verəm. O zəhməti muğamda cənnət vəd edəm. Odur ki, Fitr bayramında bir namaz var. Onu qılanda inşallah 30 mart, 31 martda olacaq. Onu qılanda inşallah namaz dərhal qutaran kimi sizə qurban, göydən mələklər əllərində qabızla düşürlər yerə. Hər kəs oruç tutanı mükafatlandırırlar. Cənnət vədi ilə onları müjdələyirlər. Bəli, Ramazan elə bir aydır, bildiyimiz kimi bütün dağları təşkil edən çınqıllar, dənizin sahilində olan qumların sayı qədər, ulduzların sayı qədər olan insanların günahlarını Allah bağışlayır. Allah söz verib, oruc mən üçündür, mən onun mükafatını verəcəyəm. O gün odur ki, yer səthi qızıl döşənib, bizim indiki asfalt kimi yer səthi, onu bir gün oruç tutana verirlər mükafat, Allah Peyğəmbərə deyib verməyiblər. Mən üçündə oruc, mən onun mükafatını verəcəyəm. Ona görə qiyamət günü xüsusi bir yer var cənnətdə, Reyhan cənnətidir, oruç tutanlar ora daxil olar. Oruç tutanı Peyğəmbər hədis eləyib, cəhənnəm ordunu söndürər, Sirat körpüsündən keçəcək cəmat, tükdən nəzik, qılıncdan iti, 3000 illik gedilən yol məsafədədir, o körpünün altında 7 dərə cəhənnəmindir, daşı atsan 70 ilə çatar, oradan alov qalxanda, Siratdan biz keçəndə, o oruç tutanın orucu o alovu söndürər. Namazı qılıbsa, namaz onu ildırım sürəti ilə oradan keçirdər. Və yadınıza salın, bir dənə bu cümləni, ayağı yürük və ayağa məhz çəkib gedib namaz qılırıq, ilahi, məni o körpüdə titrətmə ayaqlarımı, sabit qədəm edəsən. Mənası budur. Üzə ki su vurursan, üz qaralanda qiyamətdə Allah mənim üzümü qaraltma. Üz ağaranda üzümü qaraltma. Başımı ucalt. Sağ əlimə sənədi ver, sol əlimə yox. Mənalarıdır bunların. Başqadır. Ona görə insanlar bilsəydi Ramazan ayı nə idi, bütün ayları Ramazan olmağını Allah'tan istərdilər. Bu ay şeytan zəncirlənib, cəhənnəm bağlanıb, cənnətin qapısı açılıb, Peyğəmbər deyir, namaz vaxtı, əzan vaxtı, qaldırın əllərinizi Allah dərgahına. Allah söz verib, hamısını bağışlayacaq. Deyin, cəhənnəmi bağlamısan, deyib bağla. Cənnəti açmısan, üzümüzə elə açıq saxla. Şeytanı zəncirləmirsən, elə onu zəncirdə saxla ki, bizə hakim olmasın. Yəni, bir daha deyirəm, dəqiqələri, o biri ilin bütün dəqiqələrindən, saatları bütün saatlarından, gündüzləri bütün ilin gündüzlərindən, gecələri bütün ilin gecələrindən, ayı bütün ayların ən üstün və ən dəyərlisidir. Bu ayda insan yatırsa ona ibadət yazılır. Nəfəs gedir, gəlirsə zikr yazılır. Sizə qurban. Əgər Qurandan bir aya oxuyursa, Bismillahirrahmanirrahim, Elhamdülillahi Rabbil alamin. Bu bir ayadır.
bir aya oxuyana bir Quran savabı verir. Quran neçə ayadan ibarət idi? Bayaq dedim 6236. Hesab elə ki, bütöv Quranı oxudun, bir aya oxuyan o savabı.